Ağcəbədi sakinindən odlu silah və narkotik aşkar edilib. Ağcəbəd rayon polis şöbəsi əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini Dilqəm Salmanovun evindən 100 qram heroin, 100 qram marixuana, metamfetamin, habelə paslanmış vəziyyətdə Makarov markalı tapança və bir ədəd tapançaya bənzər qaz silahı aşkar edilərək götürülüb. Faktla bağlı araşdırma aparılır. Elvin Qudratov, Şamxal Cəliloğlu, Dünya TV.